Sabahınız xeyir olsun, əziz dəyərli izləyicilər, Space TV-nin və Şans Var verilişinin daimi izləyiciləri. Saatımız bu dəqiqəni göstərirsə, deməli Şans Var verilişi efirdədir! Bəli, bəli, Şans Var! Çünki burada şans var. Bəli, əziz tamaşaçılar, verilişimiz başlasa deməli pozitiv başladı. Deməli sizin şansınız başladı. Deməli sizin hədiyə qazanmaq şansınız birbaşa sizin qapınıza qədər gəlib. Çünki biz burada həm qazandırırıq, həm əyləndiririk, həm pozitiv veririk, həm musiqi hədiyə edirik sizə. Həm edirik burada, amma ki, burada sizin də bir yolunuz var, bir şərtimiz var ki, siz bizə qoşulmazsınız ata. Qoşulmazsınız bizim efirə. Bizim efirə qoşulmaq üçün də nə eləmək lazımdır? Hər gün qeyd etdiyim kimi, yalnız Azərsel abonətləri bu mənim yaxın dostlarım olan 65-66 nömrələrinə zəng eləməlidir. Sadəcə 65-66 nömrələrini yığaraq, bir düyməyə toxunaraq bizim efirimizə zəng etmiş olursunuz. Zəngin isə qiyməti sadəcə 94 qəpikdir. Bəli, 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 düz eşitdiniz. 1 manat yox, 1 manat 96 qəpik yox, 96 qəpik də yox, düz 94 qəpik. Zəng edirsiniz, efirimizə qoşulursunuz. Efirimizə qoşulduğunuz anda biz sizinlə burada söhbət edirik və sizə oyunlar təklif edirik. Oyunlarımız haqqında artıq məlumatınız var və bilməyənlər üçün bir daha xatırlatmaq istəyirəm ki, bax, burada qızlar necəsiniz? Çox yaxşısınız, maşallah. Nur yağıramsın sifətindən, maşallah. Ona bana necə gülürlər, necə gülürlər. Deməli, bu xanımların qarşısında olan qutuların içində 0-dan 9-a qədər rəqəmlər var. Və burada da görürsünüz ki, 6 qutu var. Bu 6 qutunun içindəki rəqəmləri ardıcıllıqla düzə bilsəniz, bizdən avtomobil qazanırsınız. Əgər, bəli, bəli, əgər 6-sı yox, 5-i üst-üstə düşərsə dediyiniz rəqəmlərdən, bizdən iPhone telefonu qazanırsınız. Əgər 5-i yox, 4-ü, 3-ü, 2-si üst-üstə düşərsə, bizim dəyərli sponsorlarımızdan dəyərli hədiyələr qazanmaq şansınız var. Əgər bizə zəng elədiniz, dediyiniz 6 rəqəm üst-üstə düşmədisə, kanalı əsəbləşib çevirməyin. Mən də beynim çönür onda. Çevirməyin, oturun, baxın axıra kimi. Çünki ola bilər ki, o xanım var, hər dəfə deyirik, avtomobil udulmadı. O xanım axırda sizə deyə bilər ki, avtomobil uduldu. Və mən sonda da deyəcəm sizə ki, sizin dediyiniz rəqəmlərdən neçəsi üst-üstə düşüb. Əgər vaxtın yoxdursa, zəng edə bilmirsənsə, onda nə edirsən? Bax, 65-66 nömrələrinə sadəcə mesaj yazırsan. O həmin rəqəmləri mesaj şəklində göndərsiniz bizim telefonumuza. Bizim telefonumuza o rəqəmlər gəlir, biz də orada baxırıq. Biz də orada baxandan sonra görürük ki, sizin dediyiniz rəqəmlər üstündə düşüb və biz də sizə hədiyə verdik. Bundan artıq nə edin, mesaj da göndərə biləcəm, mən artıq nə edin bundan sənə üçün. Amma bir dənə sizə şans verirəm. Əgər bu oyunu oynamaq istəmirsinizsə, bu oyun sizin üçün şansınıza güvənmirsinizsə, sizə belə bir oyun da təklif edirəm ki, xanə oyunu. Bu xanə oyunun ödə atam. Deməli, gördüyünüz, bax, burdan 1-dən 24-ə qədər rəqəmlər var. Bu rəqəmlərdən zəng edirsiniz, birini seçirsiniz, deyirsiniz ki, alo, mən filan rəqəmi seçdim. Mən də onu açıram. Onun içindən sual çıxırsa, suala cavab verirsiniz 10 saniyə ərzində və hədiyəni qazanırsınız. Əgər istəsəz, növbəti xananda seçə bilirsiniz, 3 xana seçmək şansınız var. O xananda seçdiniz, oradan bir dənə də sual çıxdı. Ona da cavab verdim, məndən hədiyə qazandın ikincində. Sonra üçüncü çıxır, üçüncündə cavab verdin, hədiyəni qazandın, o heç. 3 dənə hədiyə var. Amma ki, oradan o başı batmış bankrot var, Allah onun bəlasını versin. O çıxsa, qazandığınız hədiyələrin hamısını itirəcəksiniz. Amma super sual da çıxa bilər. Super sualın isə hədiyələri tam başqadır. Tam başqa super hədiyələrdir. Bizim bugün olan super qonaqlarımız kimi. Bu günləri hər gün bilirsiniz ki, bizim dəyərli dostlarımız, dəyərli sənətçilərimiz bizim verilişimizdə qonaq olurlar. Bu gündə
Mənim iki dəyərli dostum buradadır, sənətçilərimiz buradadır. İstəyirəm ilk qonağımızı, mənim dəyərli dostum, qardaşım, mənim tanığım, cigərim, həm kollegam, həm də bizim ümumi xalqımıza, bizim sənətkarımızın qoyub getdiyi bir yadigardır o. Həm də sənətində uğurları artıq daha çoxdur. Və istəyirəm onu çağırın bura, burada artıq onunla ətraflı söhbət edəcəyik. Rəşad Kəsəmənli gəlir. Buyursun Rəşad. Ooo, kılsın abi. Çox sağ ol, xoş gəlmişsən. Xoş günün olsun. Birincisi, düzdür, bir müddətdir gedir verişimi, təbrik edirəm, çox gözəldir. Elə bu dinamikada da davam eləsən, əlavə. Biraz gələndə belə, elə bir mən üzvöz yanmışdım bu tərəfə baxıb danışdın, o sənə başa düşdüm, o heç. O özü bir sənsiz. Özümüz öz haramızda həlləyəcək. Rəşad, təşəkkür edirəm sənə, buyur, əyləş. Gələm dəvətinə görə. Bugün, abi, bir başqa kılsın. Təşəkkür edirəm. Çox yakışmış sənə. Çox sağ ol, çox sağ ol. Etkilərin çox güzəl, iyisin. Və istəyirəm növbəti dostumuzu, sənətçimizi ta Türkiyədən buralara qədər gələn mənim dəyərli dostum. Çoxdan defillərdə də onu görmürsünüz. Və istədik ki, Türkiyədən gələn kimi o uğrayaq. Sevinç Ağaşirinova öz ifası ilə gəlir. Buyursun. Batsın, aşk yoxsa batsın. Aşk yoxsa batsın. Xoş gördüm səni, canım mənim. İstedadlı gəncimi səni həmişə görürdüm deyirəm. Mənə gəncdirəm, elə sevinirəm. Sən bizim balamızsan, balam. Bala! Xoşuma gələr, baxma. Səhərdə paylaşarlar ki, Ülvi sevincin balasıdır. Yəni, gənc istedadlı, həm aksiyon, həm gözəl aparıcı, dinamik. Çox təşəkkür edirəm sənə. Mən çağırmışam ki, mənə də tərifləsin. Space kanalını coşdurursan, maşallah. Təşəkkür eləm. Və gözəl burada xanımlarımız, onlar oynaya bilmirlə, ürəyəm ağrıyır, Allah gəlir. Onlar veriliş qutarandan sonra bir dənə şıdırqı gedir burada. Elə deyil. Ama onlar çox gözəl oyun aparırlar. Onlar bilsən nədir? Mən bilirəm ki, bugün neçə nəfər qazanacaq, ona görə diqqətlər burada olsun. Heç kimin deyə ki, onlara görə o maşını uda bilməyib. Onlara görə uda bilməyib o maşını. Sevinç, mahnının sözlərində dediyin kimi, yar sənə zəhər də versə, içərsən. İçərəm. İçərsən, tək yar olsun. Risk eləyib içirəm, sonra da iş nə? Bir də görsən ki, zəhərin yerinə bal gəlir. Var elə bir yar. Nöş yoxdur. Var, o yar. Yarımız, aşqımız, seviyoruz. Amma ki, yar, yaxşı yar olsa, o sənə heç vaxt zəhər verməz. Bəs mən də nöş risk eləyib içirəm. Bilirəm ki, bal çıxacaq içindən də. Mənə aldadıb risk verir, mənə deyir ki, zəhərdir verəm. Hal-hazırda sənin aşqın bizim telefon zəngimizdədir. Buyursun. Hal-hazırda bir alo Nerede? Alo. Alo, salam. Səhv salmışıq bağışda. Heç kim səhv baş açmaz. Səhv kesti yəqin. Ya, eşidirik sizi. Salam, necəsiniz? Bu mənə dalga geçir də bu. Buyurun, akşamız xeyir. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Kiminlə danışırıq? Mən artıq ikinci dəfədir bu verilişə qatılıram, zəng edirəm yəni. Adım Samirə, hər halda yadınıza düşdü. Peşman deyilsiniz də yəqin. Yo, peşman olsam zəng eləməzdim. Ay, buyur, əyləş. Göründü, nə danışıram burada. Deməli, üçüncü dəfə zəng edirsiniz. İkinci dəfə. İkinci dəfə, Allah üçüncüdən saxlasın. Hədiyə udumusunuz indiyə kimi? Bəli. Aha, deməli, hədiyələrin davamı gəlməlidir. Haradan zəng edirdiniz, üzr istəyirəm? Başşəhər Xətai rayonundan. Oyunlarımızdan hansını oynamaq istəyirsiniz? Xana oyunu. Xana oyunu, nə gəzəl, ölmürəm. Deməli, 1-dən 24-ə qədər xanalar var, birini seçirsiniz və suallara cavab verirsiniz. Neçə? 7, ən uğuru rəqəmimdən duq 7-ni seçirəm. Amma heç inanmaya 7-yə. İnanıram. Mən sənə bir, sənə çox istəyən adam kimi deyirəm ki, ay bacı, inanma. 7. 7. Açıram, ha? Amma siz də sualda köməklik eləyərsiniz, yəqin ki. Yox, da bəlkə sualın cavabında özüm deyim. Hə, deyim də, nə olur? Onda hədiyəni uçsaz, yarısı mənimdir. Yox, niyə? Nə oldu, xeyir ola, xeyir ola. Yaxşı kömək edəcəm, zarafat edirəm. Hamısı mənim olar. Açıram, ha, 7-ni. Açın. Açdım. Sual çıxdı. Sual çıxdı, başı başlamış bankrotdan. Yan keçdik. Sual səsləndirirəm, 10 saniyə ərzində cavab verməlisiniz. Sualımız belədir. Adının mənası, mərdlərin yaşadığı yer olan Bakı kəndi hansıdır?
Vaxt getdi ata. Sualı bir də təkrar eləyərdiniz zəhmət olmasa. Adının mənası mərdlərin yaşadığı yer olan Bakı kəndi hansıdır? Orada yaxşı dostlarımız da qaşıyır. Elə aparıcılarımız var ordandır. 10 9 8 5 4 3 2 1 Qobustanda bir dənə mərd sözünü göstərin də mənə Qobustan sözündə. Mərdlərin yaşa Mərdəkan, əlbəttə ki Mərdəkan. Burdayım. Kənd uşaqlarımı salamlayıram, öpürəm ola hamısını, Mərdəkan cəmaatını. Mən də Mərdəkanları bütün salamlayıram. Var olun, çox sağ olun. İndi keçirik reklamlara. Reklamlardan dərhal sonra Bakı kəndlərini gəzmək turunu davam edirik, əziz dostlar. Bəli, şans var verilişi davam eləyir və istəyirəm ki, bir daha xatırladım, 65-66 nömrələrinə zəng edib efirimizə qoşula bilərsiniz. Zəng edə bilmirsinizsə, rəqəmləri mesajla 65-66 nömrələrinə göndərib hədiyə qazana bilərsiniz. Bugün mənim deyamda mənim dəyərli dostlarım var. Ay, necəsiz? Çox yaxşıyıq, sən çox necəsiz? Mənə görürsünüz yaxşı olacaq. Valla. Nədir? Aa, xanım gözləyir bizi. Hansı xanım? Hə, telefon zəngi. Alo. Aha, Mərdəkan elə yaddan çıxıb. Mərdəkanda qaldıq, hə. Mərdəkanda qaldıq. İndi biraz qabağa gedirsiniz. Svetofordan sağa dönün. Qala yoludur. Aha. Aa, oradan düz gedin axıra kimi. Getdim. Aha, orada sağda televizor var. Oradan baxın, mən göstərirlər orada ki, biz oyunu sizinlə davam edək. Artıq bir hədiyəniz var, istəyirsiniz davam eləmək? Bəli, istəyirəm. Bəli, bəli, ölürəm də belə ürəkli adamlar üçün. İkinci xananı açırıq? Açırıq. Açırıq, hansını? 5 Bu 5, 6, 7, nə biləm. Dəqiq. Bəli. Bir saniyə. Hə, deyir aç. Açıram. Açdım. Sual. Sual çıxdı, sualı səsləndirirəm. 10 saniyə ərzində cavab verməlisiniz. Sualımız belədir. Təyyarələrin qara qutusu hansı rəngdə olur? Vaxt getdi. Elə qara rəngdə. Necə? Qara rəngdə. Yaxşı. Mənə gərdisəydim yaşın... Mən bizi təyyarı yenə qədər minməmişəm deyə təyyarən qutusun yəni qara rəngi oldu, təxmin edirəm. Doğrudan, minməmişsiniz heç var. Nə qədər görməmişəm. Ha, nə gözəl, nə gözəl. Yəni, ora onsuz da o qədər adam minib, heç biri görməyib o qara qutunu. Ancaq o təyyarı yerə düşənlər görür, adı Allah heç kimə qismət eləməsin. Amin. Deməli, nə rəngdədir? Qara. Qara, tamamilə səhvdir. Səhvdir, cavabınız səhvdir. Təyyarənin qara qutusu narıncı rəngdə olur. Bilmədim. Bəli, onun içində də bir dənə yaşıl qutu var, o da qırmızı rəngdə olur. Bəli, yəni belə orada qarışıqlıq var. Təəssüflər olsun ki, birinci hədiyyənizi də itirdiniz. Amma ki, bununla kifayətlənməyin, yenə zəng eləyib oyunlarımıza qoşula bilərsiniz. Təşəkkür eləyirəm. Hə. Nəyə üzüldüm? Xanımın elə ucuzmağına. İndi ucuzdur da, nəyə, biz hamı hədiyə verə bilmirik. Bu, içində yaşıl qutu çıxır, o da narıncı olur, o neydir qarşıda? Hələ, orada bir dənə sarısı var içində. Sarı da var, bəbəldir. Bunun elə 7 rəngli topun var, düşkülüyə aldılar. Onu oxuşur, qara qutu da. Doğrudan da qara qutu niyə narıncı rəngdə olsun? Mən də başa düşünəm. Və ona niyə qara qutu desinlər? Qara qutu onun o... Səs alaq biraz. Qaranlığı göstərmək istəyir əslində. Yox, axı təyyarə qəzaya uğrayandan sonra açılır o. O son, pilotun son sözləri olur. Bəlkə qara xəbərlər orada olur. Qara xəbərlə görə, ona görə. Ha, qara xəbər, siz duyun. Onun da ki, narıncı rəngi yəqin ki, o qəzaya uğrayandan sonra asan tapılması üçün olan rəngdir. Yəni qara, yamaq. Xoşum, ailəm vurdunuz bir-birinə. Fəlsəfə elmləri doktoru Rəşad Kəsəməli. Bu barədə öz fikrini bildirdi. Qismət olmaz o qara qutu bizə. Neyse, indi oyun davam edir də. Görəsən, bugün kim udacaq? Heç olmasa kimsə utsun. Amin, amin. Heç olmasa. Kiminsə udmağını istəyirəm. Deyirsən, əcda başı lazımdır. Hə, nə yenilikləriniz? Nə işlər görürsünüz? Eşidmişəm, Türkiyədə misiniz? Evet, Türkiyədəyim. Orada nələr yapırsınız? Vallahi orada hər şey. İşləyirik, gəzirik, oxuyuruq.
oyunculuq eləyirik. Nə oldu birdən-birə buranı bıraxdın, getdin? Xoşuma gəlmədi bi? Yox, mən niyə xoşuma gəlmirsəm? Dünyada bəyən var ki, Azərbaycanlar. Mən niyə getmirsən ora? Vətənimdir, vətənimdir, vətənim. Aha, niyə getmirsən ora? Niyə getmişəm? Çünki uşaq oxutdururam orada, övladımı orada oxutdururam. Ha, Türkiyədə. Ona görə, hə. Ha. Yoxsa heç getməzdim. Amma bir ayağım buradadır da, elə bir kere buradayam. Şpakat açmısan. Hə, valla elə, uçuram, gəlirəm. Amma bir şey də xatırladım ki, sənin də ilk fəaliyyətin elə Space TV-dən başlayır. Bəli. Və deyirəm, 20 il əvvəl bu səhnədə deyirəm, məndə varam var idi, məndə varam proyekt. Bəli, elə buraydı məncə. Aha. Məndə varan proyekti var idi o vaxtı. Rap deyirdin orada? Hə, rap deyən vaxtlarım idi. Yox, mahnı yarışması idi. O zaman Yaşar idi, Talib idi, belə Dəniz, belə hamız o vaxtlar. Dəniz kimdir? Müğənni qız var idi bir dənə, Dəniz. Sonra kim var idi? Çox adamlar çıxdı, hə, oradan çox adamlar çıxdı, amma ki, nədən sən bizi qoyub getmirsən, biz eləməzsən, sənət fəaliyyətini burada davam eləyərdin, yəni mən eləmə çıxım gəlimə. Yoxsa davam elətdirir də, həm məsəl üçün bəzi insanları elə şərtlər elə gətirir ki, həyat şərtləri ki, məcburən sən hansısa bir ölkəyə üst tutursan, amma bu yenə də vətəni sevməmək anlamına gəlmir. Amma əksinə, mən əslində o insanları qınıyıram ki, vətəndən kənarda yaşayıb, vətəni təbliğ eləmirlər. Bəli. Vətənə əgər orada yaşayıb təbliğ edirsə, nə gözəl, qoy eləsin də. Bəli. Orada Azərbaycanlılar ki, biz konsertlər veririk. Ümumiyyətlə, yəni fərqi nədir ki? Mən misal üçün Türkiyə getdim, özümü heç kənar bir... Kənar bir insan kimi hiss eləmədim. Çünki həqiqətən bizi görəndə bir başqa sevgi var onlarda. Bir başqa adi sürücüsü, taksi sürücüsü. Oturanda da görsən, ağzı məndən neçə dəfə orada misal üçün pul almadılar. Taksilərdən. Ondan sonra bütün gün taksilərə minirdim. İnanıram ki, başqalarından iki qatını alıblar ki, səndən almırlar. Aaa, yanıqlıdır, yanıqlıdır. Yəni, bilirəm. Çünki bizimkilər də ora gedəndə hamısına çox hörmət eləyirlər. Ona görə onlara rəhmət, yəni sənə gözəl hörmət eləyirlər. Mənə də şəxsən olub ki, orada pul almayıblar, həqiqətən. Amma düzdür, İstanbulda olmayıb, Kayseri'də olub. İstanbulda biraz qarışıqdır. İstanbulla Türkiyəni qiyaslamaq olmaz. Çünki Türkiyə tam olaraq İstanbul deyil. Bunu həmişə anlamaq lazımdır. İstanbulun yarısı zaten... Bizim otağımızı Yapon təmizləyir. Yəni İstanbulun yarısından çox yabancılar olduğu üçün orası Türkiyə sayılmır. Yəni orada ola bilər ki, bəzən istəmədiyimiz şeylərlə üzləşə bilirik. Orası Türkiyə deyil. Türkiyənin başqa şəhərləri var. Məsələn, Anadolu tərəfləri var ki, orada insanlar... Bizə daha yaxındır. Hə, hə, o heç. Amma ki, bir şey var ki, indi İstanbulda olanlar bilər zat belə. İstanbulda istər-istəməz gedəndə insanın abu-havası dəyişir. Bilmirəm onun havasındandır, mühitindəndir. Bir yaradıcılıq havası gəlir adama. Mən o şeyi hiss elədim. Rəşad da təbii ki, aktyor sənətindən əlavə, həm də atasından qalıma bir... Şehir abu havası var ki, o hara geçsən səninlə gedir. İstanbulda olanda bir ürəyindən bir dənizə baxa-baxa şehir keçirdim. Yox, açığı yox. Çünki düzə gözə... Ümumiyyətlə, mən dənizi sevmirəm, bunu deyim. Sevmirsən? Qəti, mən dənizi sevmirəm. Dəniz mənə... Şehir ruhu... Valla, onu sanki hansısa bir kimisə uydurmasıdır, ya kimisə də oradan sevib, elə bilirlər ki, hamı dənizi sevməlidir. Dəniz mənə çox seyrək gəlir. Dəniz mənə, belə deyim, zəngin gəlmir. Mən daha çox dağı dərəni sevirəm, bulağı sevirəm, quşların oxumağını sevirəm, yarpaqların şırıltısını sevirəm. Mən bunu daha çox sevirəm. O tablo mənim üçün daha zəngindir. Dənizdə nə deyək, uzaq başı bir qağaya uçacaq, bir dalga çıxacaq. Bəs salam. Sən suyu çox hafif alırsan, ha? Nəyi? Suyu. Yox, bax. Dənizin suyunu çox hafif alma. Yox, mən o dənizi çünki mənlik deyil. Sadəcə dəniz sakitlik. Mən zənginliyi sevirəm. Yaxşı, bax, görüntü zənginliyi. Sən belə təbiətdəsən, dağ ətəyində və belə bir musiqi gəlir. Nə şehir deyərdin? Belə şehir deyərdim ki, onu burada demək olmaz. Yox, yox. İndi şehirlərdən birindəyək. Ürəyində qalanları sonra... Sən sənətkarımız bizdən gözəl bir cümlələr söyləsin. Deyim onda, atamın bir şehrini deyim onda. Getmək istəyirsən. Getmək istəyirsən, bəhanəsiz get. Oyatma mürgülü xatirələri. Səsin, səsin həmin səsdir. Baxışın ögey. Gedirsən. Səsin də yad olsun bana.
Sen deniz koynuna tullanmış çiçek, üstüne dalgalar atılacaktı. Saxta məhəbbətin saxta sənət tək nə vaxtsa üstündə tutulacaqdı. Demirəm sən oca bir dağsan, əyil. Demirəm əlacım qalıbdı sənə. Nə səndə məhəbbət qara pul deyil, nə mən dilənçiyəm. Əlacım sənə. Getmək istəyirsən, getmək istəyirsən o yol, o da sən. Bir cüt göz baxacaq arxanca sənin. Getdin mi nə vaxtsa dönmək istəsən. Tikanlı yastığa dönəcək yerin. Getmək istəyirsən. Nə danır, nə din. Yox ol dumanlar tək uzaqda, çəndə. Nəyimi sevmişdin deyə bilmədin. İndi isə yüz eyib görürsən. Getmək istəyirsən, bəhanəsiz gör. Oyatma mürgülü xatirələri. Səsin əmin səsdir, baxışın ögey. Gedirsən, səsin də yad olsun bari. Gedirsən, səsin də yad olsun bari. Çox gözəl. Təşəkkür. Ustadın qələmindən çıxan hər bir şeyi həqiqətən... Bu bizim uşaqlıqdan sevdiyimiz şeylərdir. Bu şeirin mən inanmıram ki, elə bir insan ola ki, Azərbaycanda. Yəni, bu şeirin təsirində düşməsin, bu şeirdən heç olmasa bir bənddə olsa bilməsin. Çünki mən özüm də indi, sən də biləm, əl yazmalarım var, mənim də əl yazmalarım var. Biz belə şairlərdən həqiqətən sözü yazmağı yox, sözlə oynamağı öyrənmişik. Söz çünki həqiqətən çox ağır bir məhvudur. Bax, Rəşad, indi ata kimi qoyaq bir qarağa, əsr şair kimi. Elə şeiri var idi ki, bəyənməm sən ona. Mən əgər hansısa onun şeirini bəyənməmişəm desəm, onun altında bir sənə yatacaq, mən onu başa düşməmişəm. Hə, yəni əslində gözəl şeir olub, sadəcə sən başa düşməmişəm. Çünki mənim başım üçün dör onu bəyənməmişəm. Biri vardı, biri yok. Bir tane çok sevdiğim şehir var. Biri vardı, biri yok. Çünkü her insan öz hayatından orada bir... Çok isterdim onunla bir ben. Ay çok güzel şehriydi. Biri vardı, biri yok. İstəyirsiniz, sizə neçə dəqiqəmiz var? Çox gözəl şeirdir. 3 dəqiqəmiz var əslində. İstəyirsən, deyə bilərsən o şeirdə. Ola bilər, hansısa bəndi yadından çıxsın, ona görə bilərəm. Amma yəni, irəliləyən dəqiqə... Çox, çox gözəl şeirdir. Uzaqdaydı mən istəyən sazaqlar. Ürəyimdən gəldi keçdi o çağlar. Keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlib mənimki elə əvvəlindən. Biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar. Ürəyimdən gəldi keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı. Bir pəncəydə çıxarmışam mən qışı. Şalvar pəncək geyinirdi taytuşum məndə isə. Məndə isə biri vardı, biri yox. Üzüm güldü tələbəyəm deyəndə. Sıxılırdım dost pəncəyi geyəndə. Müəllimlə dil tapa bilməyəndə qiymətimin biri vardı, biri yox. Mən orduya nələr görüb getmişdim. Ürək alıb, ürək qırıb getmişdim. İki qıza könül verib getmişdim qaydanda. Qaydanda biri vardı, biri yox. Uzaq gəzdi əmi, dayı bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər.
olsun ki, yani maddiyat ola bilər olmasın, nə bilim, məşhurluq ola bilər olmasın, əsas bizim insanlarımız olsun. Bizim sevdiğimiz insanlarımız olsun, valideynlerimiz olsun yanımızda, xalqımız olsun bizim yanımızda, vicdanımız həmişə üstümüzdə olsun və ən əsas da can sağlığımız həmişə bizimlə olsun ki, biz vicdanla, var dövlətlə qalanda deyək ki, biri vardı, biri yox, ona getməsin. Ona görə. Və əziz dostlar, keçirik reklama, reklamlardan qayıdandan sonra mən də sizin üçün bir şeir demək istəyəcəm. Öz qələmimdən çox yerdə demədiyim bir şey var, onu istəyirəm, elə burada deyim, biraz həvəs gəldim. Reklamdan dərhal sonra buradayıq. Hələlik. Bəli, verilişimiz davam edir. Biraz bu havalara dəyişmişik. Biraz bugün sizlə romantik bir efir və show olsun burada. Bir təbrikimiz də var. Bizim əməkdaşımız, Space-in əməkdaşı Çimnaz xanımın doğum günüdür. Onu təbrik edirik kollektiv adından. Allah sizi xoşbəxt eləsin. Allah sizi, o necə deyərlər, gələn il bu günü arzulamağa arzunuz qalmasın. O qədər belə gözəl keçsin ki iliniz. Sizə uzun ömür, can sağlığı və işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Çünki bizim arxivimiz sizin əlinizdədir. Arxivimizdən müğayət olun. Və bir təbrikim də var. Bugün mənim canım, ciyərim, dostum, tərəf müqabilim, nə bilim, sənət yoldaşım, illərlə bir-birimizi tanıdığımız gözəl aktyor İslam Mehrəliyevin də ad günüdür. İslamı da təbrik edirik. 100 yaşasın. Həmişə ailəsinin yanında olsun. İşlərində uğurlar arzulayıram. Öpürəm Quri, müqayyət ol özündən və zəngimiz var, alo! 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 Bəlo! Salam, aşamın xəyir! Salam! Nəcəsiniz? Çox sağ ol, siz nəcəsiniz? Mən də yaxşıyam. Yaxşı olun, kim idi də aşağı? O da üstündür. Kim? O da verdi, babaq yəni. Xuda verdi, məllim! Xuda verdi, məllim, sizsiz! Bələ, mənə. Can, qurban olaram sizi səsiniz. Sizə mən necə öyrəşmişəm? Üzmü pis eləmək. Mən də öyrəşmişəm, bazar günündə... Oturaq, məllim, 100% oturaq, bir ad qoyaq münasibətləri artıq vaxtıdır. Görək, nə inirik? Xuda verdi, məllim. Yenə qutu oyunu. Qutu oynayır, bələ. Ay, Allah. Yaxşı, oynayaq bu qutu oyununu. Rəqəmləri neçə gündə əzbəlləyirsiniz? Dünəndən yazmışam. Bazar günü işim yoxdur, onları yazırdım mənə. Bugünə biraz cücərər o, dünəndən asmışsınızsa. Yox. Hə, yaxşı baxın ona. Rəqəmlərimizi zəhmət olmasa deyin. Bir. Bir. Sıfır. Sıfır. Beş. Beş. Sıfır. Sıfır. Yetti. Yetti. Səkkiz. Səkkiz. Bu 1, 0, 5, 0, 7, 8. Bu nəsə sırağa günün rəqəmlərini oxşuyur. Yox, yox, indi yazmışam. İndi yazmışsınız, indi yazmışsınız. Onda gəlin görək, avtomobil uduldu mu, yoxsa udulmadı mı? Avtomobil udulmadı. Udulmadı. Təəssüflər olsun, xuda verdim əlim, amma verilişi sonuna kimi izləyin ki, bəlkə ola bilər dediyiniz rəqəmlərdən neçəsizə üstünə düşdü və bizdən hədiyə qazandınız. Və indi istəyirəm bir ifa gəlsin. Sevincdən gözəl bir ifa, sonra o dediyim şeiri deyəcəm, deyəcəm. Buyur. Bəli, bəli. Bu yeni ekskluziv mahnımdır. Birinci dəfə də oxuyurdu. Bəli, bəli, ekskluziv olaraq. Və birinci klip də mənimlə oldu. Hə, bəli, birinci klifdə elə səhnən oldu. Çingizin gənc istedadlı bəstəkarımız Çingizin ifası, aranjman da İslam Şirvani. Yaşlanmışsan elə, bir nə nəfəsin çatmıyor. Oynadım da, bu qədər oynamıram, bax, bayaqda oturub şehir deyib ağlayırdıq da. Yəqin bəyənərlər də gənclər, gənclər üçün dinamik bir mahnı oldu. Elə bir partladmışsan bu oynan partilər. Partladıq, elə burada sən oynamağınla partladdıq. Olmadı ki, mənə var, meyxana deyənlə meyxana deyirəm. Şehir deyənlə şehir deyirsən, oxuyanla oxuyuram. Uduzdurursan, uddurursan, bəh, bəh, bəh. Aha, hətta. Hətta, elə görürsən, bura qədər gəldi, sağ olsun. Məndən şehir gözləyirlər. Bəs nə? Mənim də bir şehrim var, bayaqlara o dedim, mən biraz o havalara biraz düşən adamam. Bu şehirdə biraz ağlaya-ağlaya yazmışam, açıqı. 3 dəqiqə yazmışam, indi zəif olsa da.
ne demektir? Yani, esas odur ki, ürək olsun. Sənətkarın övladı buradadır. Üzür istəməsinəm. Olay mikrofonun birini. Biraz mahnıya ses verək. Allah'ım, nə zaman gələrim ora? Artıq yorulmuşam girdə dünyadan. Gələrəm yanına, amma şərtim var, yolumu salmazsan bir də dünyadan. Bir də ayıldım ki, gəldiyin yolda hər addım başında ləpirim varmış. Sən necə dözürsən yaratdığına, sənin gör nə boyda səbrim varmış. Körpənin məzlumun ağlamağını eşitsən, anla ki, mənim səsimdir. Heç nə istəmirəm vallah dünyadan, bir mərmər parçası qəbir bəsimdir. Bir də yaşadığım o köhnə evdə, həzin musiqidə səsim duyulsun. Arada sadəcə yağış tökərsən, mərmərdə görünən şəkil yuyulsun. Hə, bir şey də istərəm səndən, bilmirəm icazə fərman verərsən. Yatanda qızımın buruq saçına sığal çəkməyimə imkan verərsən. Mənim üçün darıxıb gecə yarısı, ağlasa gözünə görünə bilim. Deyim ki, ağlama, atam buradadır, sadəcə gözünün yaşını silim. Sadəcə gözünün yaşını silim. Nə yazım, sevgidən yazanlar yazıb, təkcə onu deyim, sevmək günahdır. Kim sevib axırda yolunu azıb, sevginin ömrü buyun sabahdır. Bu eşq, bu məhəbbət ağlar qoyacaq, səni soğan kimi soyub gedəcək. Biraz xatirələr qalar bəlkə də, o da yarı yolda qoyub gedəcək. Leylisi bilsəydi Məcnun öləcək, bu qədər sevgi üçün çalışmazdılar. Leyli Məcnunundan ayrılmasaydı, bu dəqiqə onlardan danışmazdılar. Bu dəqiqə onlardan danışmazdılar. Usta, nə deyirsən bu şeir üçün? Mən bilirəm ki, bu şeiri düzdür, hissəli bir yazım. Amma mən istəyirsən deyim ona ki, onu o şeirdə ağladan ən nöqtən hansı nöqtədir? Mən özüm də bilirəm. Sən bilməlisən olsun. Bəli. Amma mən bilim ki, bunu o şeiri yazmağa daha çox mənbə olaraq məcbur edən mən sətri deyə bilərəm hansıdır. Hansıdır mənə? Evladımın saçından danışacağım, onu gözünə görürüm. Düzdür mü? Əfsövə salam. Desəm mən çünki şeirin hər bir şeyində daha hiss edirsən ki, o ürəyini qoyduğu yer oradır. Yəni demək istəyirsən ki, övlad, sevgi, həyata sevgi, hamısı düzdür. İnsan hamı-hamıdan ayrılıb bir gün gedəcək. Yəni sən onu öncədən görüb sətrə qoymuşsan, çox gözəl şeirdir. Mən həyatda hər şeydən ayrılmağa... Yəni, hazıraq. Amma ki, övladdan başqa. Həqiqətən, yəni, elə bir şeydir ki, övlad elə bir şeydir ki, insan, mən misal üçün hər bir şeydən rahat danışa bilərəm də. Amma övladımdan adı mən söhbət eləyəndə mənim gözlərim dolur, içimdə başqa bir şey olur da. O, mən həmişə demişəm, o deyirləri, qurban olaram, sən üçün ölərəm. Və mən övladım olandan sonra bildim ki, həqiqətən onun üçün ölmək istəyir adam. Yəni, başqa heç kim üçün insanla ölməz. Məncə belə fikirləşirəm. Verişin adını dəyişirir şu Allah. Bitti. Bugün romantik söhbətlər. Bugün romantik gün oldu. Nə qədər gözəl şeylər. Saf şeylərdən danışdıq. Şeiriyyatla maraqlı sənə. Bəli, mən o vaxtı elə yazırdım, şeirlər yazırdım. Yazmışsan. Uşaq vaxtı. Heç belə o məktəb vaxtı olan şeirlər var idi. Mən səni sevəndə ağladım bugün. Sən məni sevmədin, etdin, toydiyin. Belə şeylər var idi. Yazırdım o vaxtı. Var, yazında qalan var. Amma bir şey var da, bir şeyə etiraf edək ki, bu dəqiqə o peşəkarlığına arxain olub daha düzgün şeir yazanlarsa, mənə görə o heyecanlara əyriyir olsun, o məktəb uşağının yazdığı daha safdır. Səmimi. Daha gözəldir, daha səmimi, daha safdır. O gözəldir, o ola bilər qaydı qanunu bilmir, heyecanlayamır, amma onun duyğusu deyə o.
İndikilər ama bəziləri o peşəkarlığın arxayına olur, qafiyanı düzəldir. Bilirsiniz deyəcəyəm, indiki şeylər əvvəlki şeylərə bənzəmir, indiki şeylər başqa cürdür. İçində belə qəribə-qəribə sözlər. İndi insanlar da bir-birinə bənzəmir. Yad, pat, atdan, düşdü, onəmək. O vaxt da mənalı idi. Mənalı yox, indi də şeylərdir. Mən misal üçün Aksin Yenisey'in şeylərini sevirəm. Meyxana deyənlər çox gözəl şeydirlər, sözlü mənalı yazırlar. Yox, hamısını deməzdim, meyxana... Bəziləri də, bəzilərində gözəl mənalı olur. Meyxana deyənlər şeir yazanda hiss olunur ki, bu meyxana deyənlər. Əlbəttə ki, amma gözəl sözlər olur ki, mənalı. Amma şairlər yazanda həqiqətən də meyxana yox, söz sənətindən daha dərin məşğul olan, düzdür, meyxana deyənlərdən də var elə bir şey. Amma söz sənətindən daha dərin məşğul olan insanlar şeiri yazanda hiss edirsən ki, bu adam sözün iyini bilir. İynən, həqiqətən. Yoxsa ki, bir dənə üçüncü misrası kitab olacaq. Kababdan başlayır, gəlir kitabı da qutarır. Məsələn, sən bu şeiri çox gözəl yazmışsan. Mən səni təbrik edirəm. Mən çox şeirlərim var, inşallah oxuyaram. Bəh, bəh, hələ gələcək. Oxuyaram sənin üçün. Zəngimiz var, alo. Alo. Salam ələkim. Salam, ərbaxtınız, xeyri ölümə. Ağa Mirzə zəngirib, dək və. Kiminlə danışırıq? Hal-hazırda Rəşad Kəsəməlinin qardaşı oğlu Cavidan Kəsəməli ilə danışırsınız. Cavidan, hə, Cavidan mən də tanıram. Cavidanla biz eyni universitetdə oxumuşuq, düzdür, məndən aşağı kurs olub. Amma eyni universitetdə oxumuşuq. Ay Cavidan, dayıva deyə bilmədiyin söz var idi, yığmısan burdan deyib qaçasan. Vallahi tanımadım səni. Bir qismət elə oldu, mənə elə gəlir ki, marağı olacaq. Həm ticarət, həm ticarət, həm yarışa qatılmış olaram. Rəşad Kəsəməlinin də belə ünsiyyətdə olmuş olaram, nə gözəl. Dayıva deyəcəyin hansı bir söz var ki, onu heç vaxt üzbəüz deyə bilməzsən? Bizim aramızda elə bir pərdə və yaxud sərhəd olmayıb ki, mələ gəlir ki, nəsə birimizdən gizlədək. Hələ efirdə necədir, real həyatda da birimizdə qarşı eləyəcək. Pərdələr cırmısınız, hə, dayabalı arasında. Cavid, mən deyəni hazırda gəlirəm. Yaxşı, yaxşı. Bilirdik. Yiyib içməkdir. Yiyib içməkdir. Başa düşdüm onu. Hə, əsas özü tutdu söhbəti. Hə, oyunlarınız haqqında məlumatın var, yoxsa yox? Belə qismən məlumatım var, amma bir bağlaca qutu oyunu oynayacağım mən. Oyunlarımız iki dənə oyunumuz var. Biri qutu oyunudur, içində rəqəmlər var 6 dənə qutunun. Onların ardıcıllığını düzləyə bilsən, bizdən avtomobil hədiyyəsi qazanırsan. Aydındır. Mən indi rəqəmlər deyəcəm, sizə 6 dənə də, belə başa düşdüm. Bəli, 6 dənə rəqəm deməlisiniz ardıcıllığına. Əgər onlar düz olsa, hədiyə qazanırsan. Aydındır. Deyim rəqəmlər indi. De görüm, de gəlsin. 3, 7, 8, 2, 0, 1. 2, 0, 1. Yəqin ki, Rəşad burada rəqəmləri görüb, sənə mesaj atmayıb da. Yox, elə bir şey olmayıb, amma olsa pis olmaz. Aha, olsa. Görsən, ora kimi olmayıb da, ora kimi olmayıb. Zəhmət olmasa, bu ərəb dinində yazdığım rəqəmləri oxusaydınız, gözəl olardı. Aha. 3, 7, 8, 2, 0, 1. Bəli, oxuya bildiyə, özüm oxuya bilmirdim burada. 3, 7, 8, 2, 0, 1. Gəlin görək, avtomobili qazandı mı, yoxsa yox? Görək, Rəşad buradan avtomobillə gedir birbaşa, yoxsa yox? Bir şey eləyirik. Əziz dostlar, birinci dəfədir zəngdə xəttdə gözləyə-gözləyə tamaşaçımız. Onun qarşısında qutular açırıq. Gəlin görək, onun dediyi rəqəmlər neçəsi üst-üstə düşüb və yaxud da hamısı üst-üstə düşüb. Bir nömrəli rəqəmi açırıq. 4 2 nömrəli qutu. Artıq yandırıb bir rəqəmi. 1 3 rəqəmi. Bir. Dördüncü qutu. Heç olmasa biri inşallah üst-üstə düşər. 0 5 nömrəli qutu. Bir. 6 nömrəli qutu. Dörd. Yəni ki,
Rəqəmlərimiz belə idi. 4-1-1-0-1-4. Dediyi rəqəmlərdən biri də üstə düşməyib ha. Heç biri. Və görürsünüz, əziz tamaşaçılar. Lazım olsaydı, yəni bizim oyunlarda şəffaflıq olmasaydı, bu dəqiqə maşın gedmişdi. Amma dediyi rəqəmlərdən biri də üstə düşməyib. Ya da ki, mesajı səhv adama göndərib, Rəşad. O da ola bilər. Bəli, siz də, əziz dostlar, bir dənə, mənə deyin, neçə nəfər də üstə düşüb? 3 nəfərdə 2 rəqəm üst-üstə düşüb hədiyəni qazanan insanlar. 5-ci gün canlı-canlı gəlib efirimizdə hədiyənizi götürə bilərsiniz və xanələrimiz də açılsın. Bankrotların harda olduğunu bilək və həmin müddətdə mən istəyirəm sponsorumuz haqqında sizə məlumat verim. Təbii ki, hədiyələrin çoxsunu QX-dən alırsınız. Hər növ mətbəx, baxım elektrik məhsullarını sizə təqdim edir. Mətbəx əşyalarından şirə çəkən, meyvə doğrayan, qəhvə üyüdən, blender, elektrik çaydanı, ət çəkən, toster xanımları mətbəx işlərində rahatlıq yaradır. Bununla yanaşı saç baxımı üçün müxtəlif növdə hava və saç şəkilləndirici fenləri var. Elektrik məhsullarından su dispenserləri. Toz soran, stolüstü və buxari tüləri, ütü stolları hər kəsin sevimlisidir. QX-in məhsulları hər evə özəldir. QX məhsullarını ölkəmizin müxtəlif yerlərində fəaliyyət göstərən ofis, sayt, mağazalar şəbəkəsindən və məişət abadanlıqları mağazalarından əldə edə bilərsiniz. QX evimizin əşyalarıdır. Təşəkkür edirəm dostlarımıza və qonaqlarımıza da təşəkkür edirəm. Çox sağ olun, gəldiniz. Bu günləri bir fərqli abu havada. Fərqli abu-havada veriliş elədik. Mən özüm, ümumiyyətlə, hər gün demək olar, biz burada deyib gülürük. Amma bu günləri, bu günə qismət oldu ki, biraz şeir abu-havası oldu, biraz romantika qatdı. Relaks, duygusal. Çünki bir xanım, cavan xanım, cavan bəy, şeir dolu insan və biraz şeirə daha yaxın insanlardan biriyəm mən də. Və bizim burada söhbətimiz təbii ki, adi söhbət ola bilməzdi. Və sənətkarımızı da yad elədik, oyunlarımızı da oynadıq. Buna görə sizə təşəkkür edirəm. İnanıram ki, sizin də ürəyiniz oldu veriliş. Biz sizə təşəkkür edirik ki, bizi dəvət elədiniz. Şəxsən mən gəldim bugünlərə, həqiqətən çox şad oldum ki, belə gözəl dostumuzu da burada gördüm illər sonra. Gözəl oyun keçdi, sevinənlər oldu bizi izləyənlər arasında. Sən də bizim çox dəyərli aparıcımızsan. Sənə uğurlar arzulayıram. Bundan sonra daha da gözəl, necə deyə, dinamikli verilişlərin olsun. İnşallah. Pəs etməm. Yaydı bilirəm, istidi yorulursan. Amma heç yox, davam elə. Həftə içə hər gün səni qoy izləsinlər, gözəl hədiyələr qazansınlar. Çox sağ ol deyirəm, təşəkkür edirəm bütün komandaya, çalışanlara, rəhbərliyə çox sağ olsunlar ki, mənə dəvət eləyiblər. İzləyənlərə də sağ olun. Mən sənə təşəkkür edirəm gözəl bu dəvətinə görə, bu gözəl abu-havaya görə. Düzdür, fərqli bir şey yaratdıq burada. Həm gülüş oldu, həm kövrəli oldu, hər şey oldu. Buna görə də ki, bunda yaradışı sənsən. Sənə ayrıca təşəkkür edirəm. Sevinci neçə vaxtı görmürdüm. Yenə çəldi biz tanışıq amma görüşmürdük. Təşəkkür edirəm. Şad oldum onu da görməyimə burada. Uğurlarım bol olsun hər zaman. Təşəkkür edirəm və gələn dəfə sevinc gələndə onu şəxsən özüm Veylişdə elə bir şey düzəldəcəm burada ki, bağlayacağım ki, qalsın, gedməsin. Qoy təyyarəyə geciksin əvəzində, amma yaxşı işlər olsun. İnşallah, inşallah. Xanalarımız açıldı. Vay, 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 başı batmışlara baxın uşaqlar. Başı batmışlara baxın. 4 dənə. Alt-alta necə düzülübləri. Bankrotlara bax burada. Yaxşı ki, bu günləri yaxşı qutardı. Xana oyunu oynayan az oldu. Şükür ki, yaxşı qutardıq və dostlar, sizinlə də sağollaşıram. Sabah eyni vaxtda, eyni saatda, eyni dəqiqədə yenə də efirdəyik. Zəng eləyib hədiyələr qazana biləcəksiniz və sonda gözəl bir ifa, növbəti bir ifa ilə sizinlə sağollaşırıq. Hələlik!